Xoş gördük hər kəsi, xoş gördük dostlar. Bu günləri yenə bir PUBG videosu ilə qarşınızdayam. Bu günləri Erangel xəritəsində möhtəşəm bir video sizləri gözləyir. Çalışacağam dostlar, böyük rekord qırım və möhtəşəm bir video ilə qarşınızda olum. İndi bu neçə saatda alınacaq bilmirəm, amma maraqlı bir video çəkməyə bu gün çalışacağam dostlar. Aşağıdan dostlar videoya like edib gözə kommentdə fikirlərinizi bildirməyi unutmayın. Bu videoya dostlar tam-tamına sizdən 2000 like gözləyirəm dostlar. Məncə bu videoya 2000 like edərsiniz, möhtəşəm bir video olacaq. Keçəyin, görək başımıza nə işlər gəlir dostlar. Lootlamağa qoymadım onu. Qəşəng. Bot. Dava, yaxşı yol sənə, ay bot. A? Aga! Aga, necə idi aga? Səni jülik de bu. Hərəkəti görürsünüz onu. Gör necə qəşəy anlattım. Ayaq səsi dostlar, gör necə anlattım onu. Şopbana da şopbana, əsli şopbana. Patinkidə adam qalıb dostlar, amma 2 nəfər qalıb, ona görə vaxt itirməyə dəyməz. Yenə məni görmədin sən, bala. Maşının səsini eşitmirsən, hə? Bax. Qəşəng. Ha? Allah! Bu nə həyəcandı yaşadım? Nə həyəcan yaşadınız ha mənə? Tez gedək ofşəngə. Ha! Sənə də yaxşı yol. Elə bir dənə də kilimiz gələcək dostlar. Orada bir dənəsini öldürmüşük. Gəl buna da baxaq elə. Öldürək onu da, sonra baxarım. Bəli. Gedək ofşəngə dostlar. Suya atmasa yaxşıdır. Suya atmayıbsa yaladı. Amma suya düşüb bu. Hayda. Dad. Yax, niyə? Adama bax, sağda. Görsün, bot kimi hərəkət edir, amma bot deyil deyə gördüm. Hara atacaq bu? Ha, dalıca gedək bu tərəfə. Yenə suya atacaq. Keçməliyəm bu körpüdən. Oba, yaxşı qutardım. Samolyot çox yenləmsiz yerdən getdi ya. Və körpünün sonuna düşür. Əladır, məncə. Suya düşmür, ən azından. Bu tərəflərdə məncə adam da olmayacaq. Çünki bura çox, samolyotlar çox uzaq yerdən gedir. A, suya düşdü yenə, aşağıya düşdü. Gəlmişin qabaqki droblara da baxacam. O bir dənə bunu götürüm elə. Nə verəcək? Boş-boş yol gəzir qey. Həqiqətən, nə qədər kill alardım həmən. Adam çıxmadı qabağım. AVM istəyirəm, bir dənə. Bir dənə AVM olsa... Əlaçı. Füso. Bunu ver mənə, füso. Tardı getdi. Bu oyun bizimdir. Bir dənə bura yuxarı çıxaq. Birinci növbədə. Buradan bizim görüşümüz əl olacaq. Bizə drop lazım deyil əslində. Bizə ancaq... İkisi də getdi, qrup getdi. Bu hindistanlılar yamandı ya dostlar. Oba, işarət şeylər var, elə bunlar atıb. Karı var. O, işarət şey var dostlar. Əla, atarıq bir dənə də elə belə. Zahmatı yığarıq bura dostlar. İşarət şeyin bir dənə də özüm atacam dostlar. Yığacam bilinəti, bunu da ben lootlayayım. Bunlar babat yığıblar ha özlərinə. O, bunda da işarət şey var. Bəh, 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 deyə. Gözəl bir oyun bizi gözləyir, dostlar. Gözəl bir oyun bizi gözləyir.
Fikrim var ki, düz bu binanın üstünü atacağım dostlar. Deməli, 3'ü basırıq. 2 tane işaret şeyimiz var. 1 2 So. Gəlin uşaqlar, gəlin ölün. Kim ölmək istəyir gəlsin. Bir tane qabağda da drop var, burada. Orada drop var bir tane. Gidip o da yemək olar. Nə qədər dropumuz var bizim. Möhtəşəmdir həqiqətən də. Oba, 2 tane drop yanıma düşür. Və 17 killimiz var. Amma bu oyunu, amma cover üçün drop'u götürə bilərəm dostlar. Amma maşın gəldi bir tane. Aha. Gel görüm. Söhbəti tutdular elə isə ama. Söhbəti tutdular. Buradan düşürəm aşağı. Ya burada qalmağın məncə yeri yoxdur. Çox açıqdayam. Bıraxmamalıyam içəri adam. Yaxşı olsun. Yine de adam var yukarıda. Ama. Tələsməyək. Həyəcanlıyam dostlar, çox həyəcanlıyam. Həddindən artıq həyəcanlıyam. Bir de yukarıdan baxır mənə. Həyəcanlıyam dostlar. Həyəcanlıyam, çox həyəcanlıyam, danışa bilmirəm dostlar. Ona baxın, necə baxır mənə. Qəşəng. Bunları götürək. Bir dəqiqə enerji basaq. 8 nəfər qaldı. Baskın. Belə baskın olmamışdı. 24 kill və 7 nəfər qalıb. 30 kill eləmək olar. Ölməməliyəm dostlar. Əlim ayağı məsir. Buna baxın dostlar. Əlləri məsir. Ha, maşın gəlir, sakin. Gələcək bura, bulutlamağa gəlir, deyəsən. Su yox, yandılar, yoxsa yox. Yanmadılar, getdilər. Ha, yandı. Sənə yaxşı yol! Düş aşağı Orxan, düş aşağı. Buradaca qalmağın məntiqsizdir. Düş aşağı. Dəhşət həyəcanım var. Və məncə yer dəyişmək lazımdır. Geri çıxacam o fişqiyə. Yerimi görə bilərsə gelmiş. Qorxduğum bir dənə yoldur ki, yerimi görməsin. Səhv qərar idi, ölmək istəmirəm. Girməliyəm evə. Ondan sonrasına baxmalıyıq. Səhv qərar idi, özə təmiz səhv qərar idi ora çıxmaq.
Çünki orada palet eləyir, əmi. Bu iki nəfər də dostlar, bayaq ki solda soldakilərdi. Onlar mənə çox incidəcəklər dostlar. Mən o bilirəm ki. Bir nəfər vurdum, amma o vurmaq salmır da, şey. Məncə bayaq ki yerim elə mənim qəşəyi idi. Məncə bu bursa evə çıxıb burdan avantaj götürə bilər. Yox, onlar desən tamamilə başqa idi dostlar. Onlar desən tamamilə başqa idi. Mən bildiyim ki, qədər onlar a, branjlet götürüm gərək bir dənə branjlet. O necə vura bilmədim, güllə necə? Lazerlə oynamalı idim da, mən lazerim hara getdi, düşdü, mən bilmədim o şey. Dostun atdı getdi ki, la bu, qoyundu ki bu. Yerə sən 32 çıxarda bilərəm ya burdan. Həyəcan var dostlar, əlim ayağım əsir dostlar. Həqiqətən də mən çox çətinlik çəkirəm ya bu oyunda bu günləri. Yuxarı çıxıb hədəf olaram, ya qorxuram. Aba. Ona bax. Ona bax, sürünür. Oba! Təmiz açıq oyundur da, yəni bunun başqa adı yoxdur. Bəli, möhtəşəm bir oyun. 31 kill. Rekord. Bax. Azərbaycan rekordu dostlar. Qırmızı könləyin Qarabağın gücü dostlar. Qarabağın gücü. Bu oyunun bir adı var dostlar. O da möhtəşəm dostlar. Həqiqətən də və bunu sadəcə o sadiq izləyicilərim ki var. Bax onlar üçün gəldi bu. Artıq bax bu əllər coşub dostlar. Bu əllər coşub və 31 kill möhtəşəm bir oyun idi məncə. Qəşəng rekord. Və həssasiyyət ayarlarında super. Həqiqətən çox qəşəng oynadım. Və budur, gözəl kill və bu videonu 31 killə Azərbaycan rekordu demək olar buna. Mən bilmirəm, bəlkə Azərbaycan var. Azərbaycan rekordudur. Yoxdur məncə, özü bu rütbədə. Bu rütbədə kim eləyə bilər? Elmazsa, niyə özü? Şeydə, yox, almaz deyiləm. 6-2. 6-2. 6-2-də dostlar, 6-2-də möhtəşəm bir rekord. 6-2 də elə bilə bir şey deyil. Squadlarda dostlar platinəm, amma dualarda 6-2-yəm dostlar. Möhtəşəm bir oyun idi həqiqətən də və məncə bu video möhtəşəm idi. Həqiqətən. Yəni super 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 dostlar və hamınıza təşəkkür edirəm. Bax məni belə coşdurdunuz və mən də belə möhtəşəm rekord. Yəni izlə bu. Bu möhtəşəmdir. Həqiqətən Azərbaycanda 31 kill kim vurmuşdu? Heç kim. Heç kim. Və bu bizim Orxan Games-in gücü dostlar. Orxan Games-in sadiq izləyicilərin gücü. Bu videoya dostlar, hər izləyən kəssən dostlar bir dənə like gözləyirəm. Aşağıdan yapışdırın like-ları, gözəl kommentlərinizi yazın. Fikirlərinizi yazın dostlar. Ümumiyyətlə yaxşı və ya pis fikirlərinizi yazın. Bütün fikirlərinizə dəyər verirəm. Təhqir olmadan. Tənqid edə bilərsiniz, fikirlərinizi bildirə bilərsiniz. Sizin əlbət öz işinizdir. Və kanalımıza hələ də abunə deyilsinizsə, abunə olmağı unutmayın. 50 min abunədə möhtəşəm bir video gələcək. 100 min abunədə isə sizlərlə görüş olacaq dostlar. Azərbaycanın ən böyük görüşünü etməyə çalışacağam dostlar. Oyun kanalı olaraq bütün izləyicilərimi bir araya yığacağam və möhtəşəm bir görüşümüz olacaq 100 mində. Və əlbəttə ki 50 mində də ki biz sizlərə oda vloqu çəkib paylaşacağam dostlar. Az qalıb 5-4 min qalıb səhvimləmsə. Nəysə dostlar, özünüzdən məğlət olun. Bu 31 kili unutmayın dostlar.